Baş nazrlıq 101 imzaladığı qərarla əsasən əmək pensiyalarına qulluq sağına görə əlavələrin hesablanması zamanı əsas götürülən əmək haqqı, dövlət məvacibi yaxud təminat xərcliyi müəyyəndilərkən şəxsin yalnız əmək və ya xidməti vəsfillərinin yerinə yetirməsinə görə almış olduğu ödənişlər və onlara sonra çartımlar pensiya təyinat tarixinə qədər nəzərə alınacaq. Dəyişiklik kimlərə şamil ediləcək və pensiyaların artmasına necə təsir edəcək? Referans.az xəbər verir ki Məsələ ilə bağlı model.az əmək və əhalinin sosial müdafiəsi nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun İctimai Əlaqələr Departamentinə sorğu ünvanlayıb. Fondun İctimai Əlaqələr Departamentinin müdiri Rəşad Mehdili sorğumuzu cavablandırır. Sözgedən dəyişikliklərə əlaqədar 2023-cü ilin yanvarın 1-dən sığorta prinsipi ilə pensiya alan pensiyacılara bərabər dövlət qrupçularının Ədəb və xüsusi rütbəli şəxslərin vəsait pensiyalarının ümumi məbləğləri 2022-ci il üzrə orta aylıq nominal əmək haqqının illik artım tempinə uyğun olaraq 14.7 faiz indeksləşdirilərək artırılıb. Beləliklə, həmin kateqoriyadan olan şəxslərin də pensiyalarının ümumi məbləğinin hər il indeksləşdirilərək artırılması mexanizminə keçilib deyə Rəşad Mehdili vurğulayıb.